zuhurdan qabaqçı dünya məlum ki nə gündədir. Amma elə ki İmam Zaman ağa gəlib dövləti quracaq, insanların çoxu üçün ora maraqlıdır ki necə olacaq? Buyurur belə olacaq ki birinci hədislərdən ayələrdə gəlib bu sözlər. Buyurur İmam Zaman ağanın zuhurundan sonra elm inkişaf eləyəcək. Düzdür elm indi də inkişaf eləyir. Amma onda sürətlə inkişaf eləyəcək. Düzdür elm indi də inkişaf eləyir. Amma nə qədər də inkişaf eləsə, İmam Zaman ağa gəlib açacaqlarını elm öz başına qalsa aça bilməyəcək. Bu qədər alimlər var, düzdür elmi açıqlamalar, şükürlər olsun ki, genişlənir. Amma İmam Zaman gəlməyincə, insan nə qədər də elm sahəsində inkişaf eləsə, İmam Zaman ağanın gəlib açacaqlarını bəşər aça bilməz. Quran-ı Kerimdə bir ayə var, çox maraqlı ayə diyor. Bir yerdə buyurur ki, ya Peyğəmbər, biz səni göndərdik nə üçün? Səni göndərdik ki, insanlara təlim eləyəsən bilmədiklərini. Bir yerdə də buyurur, ya Peyğəmbər, biz səni göndərdik insanlara təlim eləyəsən bilə bilmədiklərini. Bir var, bilmədiklərini. Ola bilsin ki, indi bilmir, amma sabah bilər. Bir də var, bilə bilmədiklərini. Yəni, mümkün deyil, bəzi şeylər var ki, onlar mümkün deyil. İxlas, biz göndərdik ki, sən onları da açıqlayasan, onları da öyrədəsən. Yəni, insan öz elminin indiki vəziyyətinə qalsa, İmam Zaman ağanın gəlib açdıqlarını aça bilməyəcək. O ancaq, o açar onun əlindədir. Hədislərdə də var, buyurur, İmam Zaman ağa gələnə qədər elm 27 şöbədir. Onun ikisi açılacaq. O Həzrət zuhurundan sonra 25-i açılacaq. Təsəvvür elə, elm bu qədər inkişaf eləyib, hələ buyurur İmam Zaman ağa gələnə qədər tutaq ki, 50 ildən sonra gəldi, 100 ildən sonra gəldi, bəlkə 1000 ildən sonra gəldi. Ora qədər hələ gör elm nə qədər sürətlə inkişaf eləyəcək. Bəlkə 100 bu qədər, 1000 bu qədər sürətlə inkişaf eləyəcək, amma yenə buyurur ikisi açılacaq, 25-ini İmam Zaman ağa gəlib açacaq. Buyurur ki, bir hədisdə də İmam Zaman ağa gələndə əlin qoyacaq insanların başına. Çəkəcək əlin onların başına, onların düşüncəsi kamilləşəcək, onların ağlı inkişaf eləyəcək. Yəni, düzdür, düşüncə, ağıl inkişaf eləyir. Amma bir cür inkişaf var ki, o inkişaf ağanın əlinin altındadır. O ta əl gəlib başa qoyulmasa mümkün deyil. Sən düşüncən inkişaf eləyəcək 50 il, 100 il bundan qabaqçı insanın düşüncəsi ilə, indiki insanın düşüncəsi bir deyil ki. Nə qədər də düşüncə inkişaf eləsə, formalaşsa, İmam Zaman ağa gəlib onu tam kamil həddinə çatdıracaq. Bu hədis həm də bilirsiniz nəyi demək istəyir? Bir mətləbi mən ərz eləyim. Çoxları İmam Zaman ağanın gəlib quracağı hakimiyyəti başqa cür insanlara tanıtdırmaq istəyirlər. Bəziləri belə düşünür ki, İmam Zaman ağanın gəlib qurduğu hakimiyyət, üzr istəyirəm, diktator rejiminə bənziyəcək. Elə ağa əmr eləyəcək, sən də baş üstə əməl eləməlisən. Çoxları belə başa düşür ki, İmam Zaman ağa gəlib, elə o cür əmr elədi, sən də ged yerinə yetir, dayı onun bu diktatorlarla nə fərqi yoldu ki, bunlar da elə əmr eləyir, yerinə yetirməlisən. Buyurur, yox, fərqi çoxdur. Bu diktatorlar əmr eləyir, o yerinə yetirənlər qorxudan yerinə yetirir. O əmr eləyənin qara qaşına, qara gözünə aşıq, o bəlkə zəhləsi gedir ondan, məcbur qalıb yerinə yetirir, neynəsin daha, çarası budur. Amma buyurur, İmam Zaman ağanın əmrini yerinə yetirmək o zamanda qorxu üzündən olmayacaq, məcburiyyət üzündən olmayacaq, ağıl, düşüncə, eşq üzündən olacaq. İnsanlar onu sevə-sevə yerinə yetirəcək. İnsanlar o əmri eşidəndə başa düşəcək ki, bunun mənası nədir, bu nə üçündür? Bunun fəlsəfəsi nədən ibarətdir? İndi bizə biri əmr eləyir, mənasını bilmirik. İnsan mənasını biləndən sonra onu sevə-sevə yerinə yetirir. Amma mənasını bilməyəndə də çarəsizlikdən yerinə yetirər və yaxud da ümumiyyətlə yerinə yetirməz. Buyurur, İmam Zaman ağa gəlib insanların düşüncəsini kamilləşdirəcək, ondan sonra onlara nə əmr eləsə, onlar yerinə yetirəndə də düşüncə üzündən yerinə yetirəcək və yaxud da məhəbbət üzündən. Elə bir adam bunun həsrətində olacaq ki, ağa bir dənə mənə əmr eləsin, adamın bir xoşuna gəldiyi, kamil, gözəl bir insan elə istəyir ki, biri ona bir ağzından bir söz çıxarsın, desin ki, get bunu elə, onun həsrəti ilə bəlkə də yaşayır. Buyurur, İmam Zaman ağanın dövründə belə olacaq hakimiyyət. Nəinki o rejim kimi elə məcbur qalıb yerinə yetirməlisən, yox. Onu sevə-sevə düşüncə üzündən yerinə yetirəcəklər insanlar. Bəziləri İmam Zaman ağanın gəlib quracağı dövləti bir başqa cür insanlara çatdırmaq istəyirlər. Onların fikri cəngüyə İmam Zaman ağa gəlib dövlət quranda
ancaq elə işi gücü qan tökmək olacaq. İşi gücü müharibə olacaq. Adam bir neçə dənə hədis var, onları oxuyanda şeytan bir də görürsən düşüncəsində belə bir fikir formalaşdırır ki, ağanı sanki bir əlində qılınc, Zülfüqarla gələcək, elə kimə çatdı ya Allah, bismillah. Qəbul eləyirsən, yox, yox elə başın kəsəcək. Çoxlarına da İmam Zaman ağanı bu cür tanıtdırırlar. Çoxları görür ki, bu günləri bilirsiniz durum necədir. Görürlər ki, İmam Zaman ağıya inanc hamıda var. Lap o Afrika meşələrində olan adam ki var ha, o da oturur kimisə gözləyir ki, eşidəndə ki dünyanın bir yerində filan mərtəbəni uçurtdular filan uşaqların başına, onun da ürəyindən, ruhunun dərinliyindən bir səs gəlir ki, kim gəlib bunları xilas eləyəcək? Yəni o kiminsə gəlişinə lap o insanın da nəyi var? Qəlbində inancı var. Görürlər ki, bu inanc insanın fitrətindədir, mümkün deyil bu inancı qoparıb atmaq, istəyirlər o inancın formasını dəyişsinlər. O inancın ünvanı ki var, o xilaskar ki var, onu mənfi obrazda insanlara tanıttırsınlar. İmam Zaman ağa, yəni əlində qılınc elə gələcək, qan tökməklə, müharibə eləməklə işi gücü olacaq. Buyurur, xeyr. İmam Zaman ağanın gəlib gördüyü iş budur. Bir dənə əlin qoydu başına, düşüncə kamilləşdi, eşqi gəldi ona, qutardı getdi. Hədislərdə var, buyurur İmam Zaman ağa gəlib, elə ki o hakimiyyəti qurdu, o hakimiyyəti quranda insanlar səfa səmimiyyət içində yaşayacaqlar. Quran ki buyurur, möminlər bir-birinə qardaşdı, o qardaşlığı İmam Zaman ağa gəlib bərpa eləyəcək. İnnəməl müminunə ixvətun, möminlər bir-birinə qardaşdı. Gəlib onu ağa bərpa eləyəcək, hamı qardaşlıq sülhü səfa içində yaşayacaqlar, əminamanlıq içərisində yaşayacaqlar. Quran-ı Kerim buyurur, Nur surəsi 55-ci ayədə. Deyirlər İmam Zaman ağa haqqında Quranda ayələr yoxdur. Nə qədər ayələr var? Biri Nur surəsi 55-ci ayədir. Ayə uzundur, mən o aid olan hissəsini oxuyuram ki, buyurur, Vələ yubəddilənəhum min bə'di xəvfihim əmna. Zaman gələcək, Allah yer üzündə bir dəstə insanı varis eləyəcək ki, onlar insanların qorxusunu əminamanlığa çevirəcəklər. İmam Baqir əleyhissalam buyurur, bir qoca qadın o zamanda Məşriqdən məğribə rahat gedəcək, heç kəsin ondan işi olmayacaq. Bu qədər əminamanlıq olacaq. Yəni, cəmaat qorxmayacaq, qorxu getdi insanlarda. Kimdən qorxum, o mənim qardaşımdır. Adam qardaşından qorxur. Hətta buyurur, zaman bir cür olacaq ki, o qardaşlıq, o mehribancılıq bir həddə çatacaq ki, bir qardaş, o biri qardaşın girib cibindən pulun götürəcək, onun xətrinə dəyməyəcək. Yəni ki, xeyr ola sən mənim cibimdən pulu götürdün, o indidir, amma o zamanda olmayacaq. Görün, nə cür İmam Zaman ağa bir hakimiyyət quracaq. Bu olacaq, bunlar əfsanə deyil. Bəziləri elə başa düşür ki, bunlar əfsanədir, xulyadır. Amma yox, xulya əfsanə ola bilməz, çünki bunlar Allahın sözüdür. Çünki bunlar imam sözüdür. Mənim dədəmin, atamın, babamın sözü deyil. Və yaxud da heç kəsin dədəsinin sözü deyil. Bunlar məsum imamların sözüdür, Allahın sözüdür. O söz ki, həyata keçməyəcəksə, o sözün qiyməti olmaz. O sözün qiyməti olmaz. Sözün qiyməti məntiqdə də bu var. Sözün qiyməti nədədir? Həyata keçə bilməsində. Bir saat danış, qulaq asan qayıdıb deyəcək ki, qardaş, bunlar həyata keçə biləcək mümkündür. Desən ki, yox deyəcək qardaş, onda mənim vaxtım yalnız. Bu sözlər həyata keçə bilən sözlərdir. Allah deyirsə, əgər həyata keçməsi onda belə çıxır ki, Allah boş-boşuna danışıb, nəuzubillah. Quran-ı Kerimdə bəzi ayələr var, buyurur ki, o ayələr ayə şəklində qalıb həyatda real halın almayıb belə, həyatda baş verməyib. Məsələn, Həzrəti İsa Peyğəmbərin qoca vaxtında insanlarla danışığı və yükəllimun nasafil məhdi və kəhla. Həzrəti İsa iki vaxtda insanlarla danışacaq. Biri beşikdə, biri də qoca vaxtında. 30 yaşında idi, getdi qeybə. Qoca vaxtı elə Həzrəti İsa, düzdür, qocalıb, qocalmayıb, ondan işim yoxdur, amma qoca vaxtında danışığı olmayıb. Amma Quran buyurur, olacaq. Quran buyurur ki, döyüşün insanlarla Ənfal surəsində. Döyüşün o kafirlərlə. Hətta la təkunə fitnətun, yer üzündə bir dənə fitnə qalmasın. O qədər döyüşün. Tarixdən ta peyğəmbərlərdən üzü bir yana bax, döyüşlər çox olub. Amma elə bir döyüş ki, sonu yer üzündə bir dənə də fitnənin olmamasının, qalmamasının nəticələnsin mümkün deyil. Döyüş də olsa görürsən ki, burada təmizləndi, amma fitnə hardasa var. Quran buyurur, bir döyüş olacaq ki, o döyüşdə nə olacaq? Fitnənin kökü kəsiləcək yer üzündən. Yer üzü öz sərvətlərin çıxartacaq üzə. İqtisadi cəhətdən misli görünməmiş bir inkişaf olacaq.